Salam dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Gününüz xeyirli uğurlu olsun. Bu gün mən sizlər üçün dadı damağınızdan getməyəcək bir yemək hazırlayacam. Hətta deyərdim ki, gül kələmini sevməyənlər belə bu reseptlə hazırlasalar heyrənəcəklər. Gördüyünüz kimi mən artıq kələmi yumuşam, suyu süzülüb. İndi isə səlbiqə ilə belə kiçik hissələrə ayırıram. Qeyd edim ki, kələmin çəkisi 900 qramdır daha iri olan hissələrini iki yerə ayırıram. Ehtiyatla doğramaq lazımdır ki, kələmlər oxalanmasın. 2 baş soğan götürmüşəm. İndi soğanları xırda şəkildə doğrayıram. 2 ədəd kökü süzgəcin iri gözündən keçirirəm. 2 diş sarımsağı da doğrayıram. E, Bir az böyük diş götürmüşəm. Siz istəsəniz sarımsağın miqdarını artıra bilərsiniz. 2 dənə yaşıl bibər, 5 ədəd də qırmızı bibər götürmüşəm. Bunları yaxşı şəkildə yudum, içinin toxumlarını təmizlədim. İndi isə səliqə ilə doğrayıram. Doğradığım soğanları duru yağın içərisində bir qədər öldürürəm. Soğanları bir qədər qovurduqdan sonra üzərinə xırda-xırda doğradığım sarımsağı və kərəyağını əlavə eləyirəm. Kərəyağı əridikdən sonra süzgərdən keçirdiyim kökləri də tavaya əlavə eləyirəm. Burada kış üçün bağladığım soyutma pomidoru və bir ədəd təzə pomidoru doğrayacağam. Soyutma pomidorun hazırlanması ilə bağlı video kanalımda var. Linkini açıqlama bölmündə qeyd eləyəcəm. Arzu etsəniz oradan baxa bilərsiniz. Fikir verirsinizsə, kökdə bir qədər yumşaldı. İndi isə üzərinə bir çay qaşığı tomat pastası əlavə eləyirəm, qarışdırıram. Tomat əlavə etdikdən sonra bir qədər də qovurdum. İndi isə üzərinə soyuq pomidor əlavə eləyirəm. Üzərinə doğradığım təzə pomidorları əlavə eləyirəm, qarışdırıram. Hələlik bir çay qaşığı duz əlavə eləyəcəm. Tuzuna baxacam duzu. Ağız dadınıza görə artırıb azalda bilərsiniz. Həmçinin bir çay qaşığı dolu da sar kök əlavə eləyirəm. Bir çay qaşığı dolu qara istiot əlavə eləyirəm, qarışdırıram. İndi isə doğradığım balqar bibərlərini tavaya əlavə edib qazın dərəcəsini azaldıram. Qapağını örtüb bibərlərin tam yumşalmasını gözləyirəm. qaynayan suyun içərisinə bir yemək qaşığı dolu duz əlavə eləyirəm. İndi isə doğradığım kələmləri suda bir qədər bişirəcəm. Nəzər yetirmək lazımdır, diqqətli saxlamaq lazımdır ki, kələmlər çox dağılmasın, amma yumuşalsın. Üzərinə də bir qədər limon sıxacam. Limonun suyu kələmin qoxusunu sevməyənlər üçün çox gözəl bir variant olacaq. Əgər siz istəməsəniz, limon suyunu əlavə etməyə bilərsiniz. Kələmlər artıq bişib, indi qaynayan sudan çıxarıram. Bir qədər gözləyəcəm ki, iliqləşsin. Tərəvəzlər də bişib, tam hazırdır. İndi iliq şəkildə olan kül kələmlərini səniqə ilə tavaya yığıram. Bu yemək çox ləzzətli bir yemək olacaq. İnanıram ki, dişirsəniz, siz də çox bəyənəcəksiz. Dadını sevməyənlərin belə ən sevimli yeməyi olacaq üzerinə bir qədər qaynamış su əlavə eləyirəm. İndi isə tərəvəzlərin suyundan, kələmlərin üzərinə qaşıqla yavaş-yavaş əlavə eləyirəm ki, tərəvəzlərin tamı gül kələminə keçsin. Təxminən 10 dəqiqə va modun üzərində yeməyi bir qədər də bişirirəm. Qeyd edeyim ki, tavan ağzını örtmürəm, ağzı açıq şəkildə bişirirəm. Yeməyimiz artıq bişdi. Ocağı söndürdüm. Çox gözəl görünüşü var. İndi isə yeməyimizi servis eləyək. Dəyərli izləyicilər, bugünkü videomunda sonuma gəldik. Əgər videom sizin xoşunuza gəldisə, kanalıma abunə olmağı, rəy yazmağı və bəyənməyi unutmayın. Ən əsası bildirimləri aktiv eləyin ki, videolardan daha tez xəbərdar olasınız. İnşallah, gələn videolarda görüşərik. Sağ olun, salamat qalın.